Bringer Trailer Online hərracında bir yerlik üç təkərli Corbin Sparrow mikro elektromobili 18.445 manata satılıb. Maşın 2000-ci ildə istehsal olunub və modelin ümumi buraxılışı təxminən 300 nüsxə ilə məhdudlaşıb. Sadə görünüşünə baxmayaraq, bu kiçik avtomobil kolleksiyaçılar və eksotik modellərə dəyər verənlər arasında böyük marağa səbəb olub. Corbin Sparrow elektrik avtomobili 90-cı illərin ikinci yarısında hazırlanıb. 1999-2003-cü illər arasında 300-ə yaxın belə avtomobil istehsal edilib. Avtomobilin boş çəkisi 610 kq-dır. Bunun 270 kq-ı 12 şərti avtomobil akkumulyatoru blokuna aiddir. Akkumulyatorlar 26 at gücünə malik elektrik mühərrikinə enerji verir və avtomobilin maksimum 80 km məsafə qət etməsinə imkan yaradır. Satışa çıxarılan Corbin Sparrow bugünə kimi 370 km yol qət edib və uzun müddət istifadə olunmayıb.